Əhməd Obalı və oğlu Dəniz Amerika Birləşmiş Ştatlarında vəhşicəsinə döyülüblər. Bununla bağlı kütləvi informasiya vasitələrində məlumat yayılıb. Belə ki, Əhməd Obalı və ailəsi uzun illər Amerikada mühacir həyatı yaşayıb. Hazırda isə Amerika Birləşmiş Ştatlarının vətəndaşıdır. Obalı İran rejiminə qarşı mübarizə aparan Günas TV-nin rəhbəri və qurucusudur. O, Azərbaycana sıx-sıx gedib gəlib. Bu hadisə də Azərbaycandan dönüşdən bir gün sonra baş verib. Hadisənin təfsilatı ilə bağlı dəqiq məlumat yoxdur, lakin ilkin versiyaya görə bu İran kəşfiyyatının əməlidir. Əhməd Obalıya yaxın mənbələrdən verilən məlumata görə hazırda onun vəziyyəti ağırdır. Oğlu isə reanimasiyaya yerləşdirilib. Obalının barmaqları qırılıb, boynunu isə qırmağa cəhd ediblər. Bu səbəbdən də qolları və barmaqları işləmir. Məlumata görə onlara sui-qəsd edən 6 nəfər olub. Amerika Birləşmiş Ştatları polisi tərəfindən onlar saxlanılıb. Biz evlendiğimiz zamandan bugüne kadar aldatık, yaşadık. Ben her zaman seninle vatan sevdim. Onun yolunda faaliyet etmek istedim. Her zaman açıkçası dedim. Şimdi ben iki gün evvel Ataka